Oxçu çayda aparılan monitorinqlər nəticəsində məlum olub ki, çay süni şəkildə çirklənilib və çirklənmə dərəcəsi yüksək səviyyədədir. Bunu Elm və Təhsil Nazirliyinin Torpaqşünaslıq İnstitutunun aparıcı elm işçisi, Oxçu çay işçi qrupunun üzvü Sübahət İskəndərov deyib. Onun sözlərinə görə çirklənmənin bütün xarakterlərini müəyyənləşdirən analizlərin birinci dövrü artıq yekunlaşmaq üzrədir. Analizlərin və çirklənmələrin nəticəsində biz Oxçu çay suyunun qismən də olsa təmizlənməsi, fiziki kimyəvi göstəriciləri üzrə və onun heç olmasa kənd təsərrüfatı təyinatlı istifadəsinə imkan verən metodologiyanın ilkin prinsiplərini hazırlamışıq.